Göyçay rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyatlarda isə narkotik vasitələrin alışı və satışını aparan 3 nəfər yaxalanıb. Saxlanılan keçmiş məhkum Mətləb Abdullayevdən güclü təsir edici narkotik vasitə heroin götürülüb. Onun yaşadığı mənzildən də heroin tapılıb. Digər əməliyyat axtarış tədbirləri nəticəsində isə daha 2 nəfər rayon sakini, Ağabala və Sadiq Əliyevlər tutulub. Şəxsi axtarış zamanı onların üzərindən heroin aşkarlanıb. Faktlarla bağlı rayon polis şöbəsində cinayət işləri başlanılıb. Saxlanılanların hər üçü təqsirləndirilən şəxs qismində istintaqa cəlb edilir.